İndi təqdim edəcəyimiz məktəbin şagird və müəllimləri nümunəvi hərəkətləri ilə diqqəti cəlb edirlər. Balakənin ən ucqar ərazisində yerləşən və Gürcüstanla həmsərhəddə olan Aslan Balayev adlı İti Tala kənd tam orta məktəbinin demək olar ki, bütün kollektivi dərsə velosipedlə gəlir. Maraqlı görüntüləri gəlin birlikdə izləyək. Adətən belə görüntüləri hansısa xarici ölkələrdə görürük. Bu görüntülər isə Balakənin ucqar kəndlərindən olan Aslan Balayev adına İtitala kənd tam orta məktəbinin həyətində çəkilib. Bu məktəbdə şagirddən tutmuş müəllimə qədər hər kəs dərsə velosipedlə gəlib gedir. Mən böyüyəndə idmançı olmaq istəyirəm. Bunun üçün də məktəbə velosipedlə gəlmək mənə idmançı olmağıma kömək edir. Və mən avtomobillə gələndə onlara mane olmuram, qıraqlarla gəlirəm. Velosiped bizim üçün sağlamlıqdır. Piyada gələndə 10 dəqiqəyə çatırdımsa, indi isə 5 dəqiqəyə çatıram. Piyada gələndə üstüm batırdı, indi velosipedlə gələm, indi batmır. Biz də belə deyək də, uşaqlarla biz təhsilinə nivirat aldıq. Biz də müəllimlərlə, müəllimlər velosipedlə gəlirib gedirik. Və bu bizim üçün sağlamlıq və rahatlıqdır və təmizlikdir. Məktəbin direktoru Məhəmməd Mustafayev deyir ki, artıq 5 ildən çoxdur ki, dərsə velosipedlə gəlib gedirlər. Bu nəqliyyat növünü istifadə etməyə valideynlər daha üstünlük verirlər. Çünki şagirdlərimiz əksəriyyəti biraz məktəbdən aralıda, evləri aralıda yerləşir. 2 kilometr, 3 kilometr məsafədə yolu qət etməli olurlar. Və eyni zamanda yağışlı havada, yollar biraz palçıq olan havada şagirdlər üçün bu velosipedlə istifadə etmək daha rahatdır. Həm dərsə gəlib vaxtında çatırlar, vaxta qənaət etmiş olurlar. Hər sinifin cərgə ilə ayrılan öz saxlama yeri olduğu üçün dərs sonu şagirdlər qarşılıq da yaşamır. Məktəbdə Azərbaycan və Gürcü bölmələri olmaqla ümumilikdə 368 şagird təhsil alır. Hacı Ömər İsayev, İlkin Mirzəyev, Mirislam Əhmədoğlu, ATV Xəbər.